Üdümünün həcmi ümumin həcmindən 2.5 dəfə çoxdur. Ölkənin xaricdəki məhsulunun həcmi ümuminin 40%-nə bərabərdir. Ümumi ölkə daxilindəki həcmi, yəni ümumi milli məhsulun ölkə daxilindəki həcmi 36 milyard dollar olarsa, üdümündə xarici şirkətlərin payını tapaq. Biz bilirik ki, ümuminin deməli 40% ölkə xaricindədirsə, o zaman 60% ölkə daxilindədir. Yəni ümumi 100%-dən 40% qırım 60%. Və ölkə daxilində də 36 milyard dollardır. O zaman 36 milyard dolların 60%, x milyard dolların 100%. Tənəssüb quruq, deməli, ümumili məhsul 60 milyard dollardır. Yuxarıda da qeyd olunub ki, üdümünün həcmi ümumin həcmindən 2.5 çoxdur. Yəni, o zaman 60-ı vurur 2.5-ə 150 milyard dollar. Deməli, üdümü 150 milyard dollardır. Bu məhsulun 36 milyard dolları ölkə daxilindədirsə, o zaman 150-dən 36-yı çıxıram 114 milyard dollar. Yəni ki, milli məhsul 60 milyard dolların 36 ölkə daxilindədirsə, o zaman 150-dən 36 çıxıram 114 milyard ölkə daxilində xarici şirkətlərin nədir? Dəyəri vardır.